izleyicilerimiz, hal-hazırda bu masallı şehitlerin şekilleri vətən şehitleridir. Bu da Ağcabədi şehitlerimizin şekilleridir, vətən müharibəsinin şekilleridir. Ve bu şekilleri bəli, öz evimdə vurmuşam. Allah bütün şehitlerimize rahmet eylesin. Hal-hazırda bak bu paltarları size nümayiş etdirirəm. Bəli baxın, Əbülfəz Hüseyin, bak bu paltarları Şehit Mütəllimzada Ağacavad Ələsgər oğlunun anası bəli tikibdi. Anasının əllərin izləri var bu paltarlarda. Bak bu papaqlardır. Həm qız üçün, həm oğlan üçün. Bak belə paltarlar tikibdi anamız. Şehit olmamışdan öncə Ağacavad anasına deyir ki, ana, mən sənə dəstək olacağım, mən sənə kömək olacağım. Bax, bu paltarlardan, milli paltarlarımızdan, tikko bu milli paltarlarımızın sahibi çox olsun. Allah rəhmət eləsin. Şehit olandan sonra da ana bu işini dayandırmır. Hətta Azərbaycanın üç rəngli bayrağını Respublikada and içib təmənnasız tikən anamızdır ki, dayanmadan üç rəngli bayraq tikir və belə milli paltarlarımızı belə tikir. Tədbirlərdə, bütün tədbirlərdə, biz həmişə sizin nəyi layihəsinin bütün tədbirlərində bu ananın tikdiyi paltarlardan istifadə edirik. Bütün hərbi hissələrdə keçirdiyimiz konsertlərdə, şəhidlər adına olan tədbirlərdə bax, bu paltarları istifadə edir. İndi də bu paltarlar bax, hal-hazırda Ağcabədiyə gəlmişdi ki, gətirmişdi ki, sünnət aksiyasında şagirdlər geyinsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ay maşallah, Qarabağ Azərbaycandır. Allah Nalə anaya can sağlığı versin. Nalə ana, əllərin var olsun. Allah rəhmət eləsin. Bəhs etdiyimiz şəhidimiz Mütəllimzadə Ağacavad Ələsgər oğlu. Bizim qəhrəman yiğit, pəhləvan şəhidimiz. Məhz baxımının anası Nalə ana. Həm bayraq tikir, həm də milli geyimləri. Bax, şəhidimizin arzusu ilə, istəyi ilə milli geyimləri tikir. Bütün tədbirlərdə o ananın tikdiyi milli geyimlərdən biz istifadə edirik. Biz həmişə sizinlə deyib yola çıxdıq. Ana da hər bir zaman bizimlədir. Həm bütün tədbirlərimizin bayraqlarını tikir, həm də bütün tədbirlərdə hansı paltara ehtiyacımız oldu, milli paltarlarla bizi təmin edir. Allah kömək olsun. Nalə ana, səni bağrımıza basırıq. Qarşında baş əyirik. Təşəkkürümüzü bildiririk. Ana, əllərindən öpürük sənin. Belə bir oğul böyütmüsən. Allah ruhun şad eləsin. Amin.